Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Əhməd Bəli Füzuli Şuşa avtomobil yolunun tikintisi işlərini həyata keçirən Su Bodratçı Kolin İnşaat Turizm Saniyevi ticarət şirkətinə məxsus xidmət avtobus qəzaya uğrayıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə qəza axşam saatlarında Xocavənd rayon ərazisində baş verib. Hadisə nəticəsində axşam növbəsinə gedən işçilərdən bir neçəsi xəsarət alıb. Qəzanın baş vermə səbəbləri və digər təfərrüatlar barədə daha ətraflı məlumat veriləcək. Bu günlərdə erməni Telegram kanallarından birində Laçın dəhlizinin Şuşa və Laçın şəhərlərindən aralı keçən yeni marşrutun xəritəsi yayılmışdı. Bildirilirdi ki, yeni marşrutla yol tikintisi davam edir. Azərforum Virtual Azorqa istinadən xəbər verir ki, əslində dəhlizin yeni marşrutu təəccüb doğurmamalı idi. Çünki 2020-ci il 10 noyabr üç tərəfli razılaşmasının bəndlərindən birində bu haqda danışılır. Orada deyilirdi ki, 3 il ərzində Rusiya tərəfinin iştirakı ilə Ermənistanla Dağlıq Qarabağa birləşdirən Laçın və Şuşa şəhərlərindən yan keçən yeni dəhlizin marşrutu müəyyən edilməli. Yeni yolun çəkilməsi həyata keçirilməli, Rusiya sülhməramlı qüvvələri dəhlizin yeni marşrutu üzrə yerdəyişmə həyata keçirməli və nəhayət Laçın şəhəri Azərbaycanın nəzarətinə qaytarılmalıdır. Qarabağdakı separatçılar niyə Tərtərin qapanlı kəndinə atəşə tutur? Terrorçu rejimin gündəmə gətirdiyi və fevralın 20-sində təsdiq etməyə hazırlaşdığı ərazilərin işğaldan azad edilməsi haqqında qondarma qanuna baxdıqda bu suala cavab tapa və açılan atəşin içkili vəziyyətdən qaynaqlanmadığını deyə bilərik. Məlum qanun layihəsinə Azərbaycanın işğaldan azad etdiyi ərazilərlə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinə daxil edilən Şuşa, Hadrutla yanaşı müharibədən əvvəl edildikləri Şaumyan və Getaşin də daxil edilə bilər. Separatçı terrorçu rejimi qondarma xarici işlər naziri David Babayan ötən həftə bildirirdi ki, onlar müharibəyə qədər nəzarət etdikləri əraziləri üstəlik Şaumyan və Qataşini məlum qanuna daxil etməyi planlaşdırırlar. Bu, hazırlıq fonunda separatçı terrorçuların qafanlı istiqamətində atəş açması müharibədən əvvəlki vəziyyəti qaytarmaq, mübarizəni onların iddia etdikləri qondarma Dağlıq Qarabağ Respublikasıyla Azərbaycan ərazisinə keçirmək istəyir. İstisna deyil ki, bu ağıllı onlara verən elə ruslardır. Ukrayna Silahlı Qüvvələri Donbas təmas xəttində qondarma Donetsk Xalq Respublikasının hərbiçisini snayper tüfəngi ilə vuraraq öldürüb. Unikal xəbər verir ki, bu barədə bazar günü qondarma qurumun Xalq Milisi İdarəsi məlumat yayıb. Bugün 25-ci ayrı-ayrı hava desant briqadasının snayperi hərbi cinayətkar Küraşın əmri ilə Şimal vilayətində müdafiəçilərimizin mövqələri istiqamətində atəş mövqeyindən atəş açıb. Təəssüf hissi ilə nəzərinizə çatdırırıq ki, xalq milislərinin hərbi qulluqçusu Respublikanın müdafiəsi üzrə xidməti borcunu yerinə yetirərkən həlak olub, deyə məlumatda bildirilir. Ukraynanın Rusiya ilə münaqişədə olduğu Donbas bölgəsində xidmət edən və bir gecədə 3 rus hərbiçisini öldürməsi ilə tanınan 42 yaşlı Alyona Bilozirskaya mümkün müharibədə tərəddüd etmədən eyni şeyi edəcəyini bildirib. Bilozirskaya Rusiya prezidenti Vladimir Putinə də meydan oxuyub. Rusiya və Ukraynanın müharibənin astanasında olduğu Donbasda gərginlik davam edir. Artıq ekspertlər bundan əvvəl də savaşa meydan vermiş bölgədə yeni müharibənin sürpriz olmayacağını bildirirlər. Donbasda snayper kimi xidmət edən və ruslarla qarşı durmalarda uğurları ilə tanınan Ukraynalı qadın snayper Alyona Bilorezkaya ölkəsini qorumaq üçün heç vaxt silaha sarılmaqdan qorxmadığını və yenidən eyni şeyi edə biləcəyini bildirib. Münaqişə bölgəsində bir gecədə 3 rus hərbiçisini öldürməklə tanınan və ləqəbi ölümcül qadın olan Alyona Bilorezkaya Putinə də meydan oxuyub. Bu deyib ki, Putin işğal əmri versə, bütün rus hərbiçilərini tərəddüd etmədən bir-bir vuracaq. Rusiyanın Həştərxan vilayətində kafedə münaqişə zamanı 4 nəfər güllə yarası alıb. Bu barədə Ryanovisiya Daxil İşlər Nazirliyinin region üzrə nümayəndəsi bildirib.
Onun sözlərinə görə bazar günü Nərmanov rayonundakı xəstəxanadan polisə 4 nəfərin güllə yarası ilə gətirilməsi barədə məlumat verilib. Hadisə yerinə əməliyyat istintaq qrupu göndərilib. Polis kafedə spirtli içki qəbul etmiş 7 yerli sakin arasında münaqişənin olduğunu müəyyənləşdirib. 4 iştirakçı həyati təhlükəsi olmayan güllə yarası alıb. Daxili İşlər Nazirliyinin sözçüsü bunları bildirib. Zərər çəkənlərə tibbi yardım göstərilib. Cinayət Axtarış Şöbəsinin əməkdaşları hadisəni törətmədə şübhəli bilinən şəxsi saxlayıblar. O, özü də insident zamanı xəsarət alıb. Dava iştirakçılarından 2 tapança götürülüb. Polis hadisənin baş vermə şəraitini müəyyən edir. Liviyanın öldürülmüş lideri Müəmmar Qəzzafinin keçmiş qadın mühafizəçisi Ayşe Fitturi onun hələ də sağ olduğunu və müqavimətə rəhbərlik etdiyini deyib. Konkretas xarici media istinadlı xəbər verir ki, Fitturi bu fikirləri RT-nin ərəb versiyasında yayımlanan sənədli sözlər proqramında canlı yayım zamanı səsləndirib. Mühafizəçi görüntülərdəki şəxsin Qəzzafi olmadığını bildirib. Bunun sözlərinə görə həmin gün Sirt şəhərinə Qəzzafi yox, ona çox oxşayan Həmid Əbu Minyar adlı şəxs daxil olub. Qəzzafi həmin gün Sirtə qətiyyən girməyib. Fitturi devrilmiş liderin həmin gün Bəni Vəlidə girdiyini, daha sonra isə oranı tərk etdiyini deyib. Aparıcına DNT testi aparılıb və onun Qəzzafi olduğu sübuta yetilib, sözlərini isə Fitturi belə cavab verib. Bu doğru deyil, bəs nə üçün BMT bugünə qədər bu məsələ ilə bağlı qərar qəbul etməyib və cənazə niyə təhvil verilməyib? Rusiya ilə dialoq olmadan beynəlxalq vəziyyəti normallaşdırmaq mümkün deyil. Kayımaz publikazı istinadən xəbər verir ki, bunu Fransa Prezidenti Emmanuel Macron Moskvaya səfər ərəfəsində Le Journal Du Dimanche qəzetinə bildirib. O qeyd edib ki, son dövrlərdə baş verənlər Rusiyanın iştirakı olmadan hər hansı münaqişəni həll etməyin mümkün olmadığını təsdiqləyib. Həqiqətən də bu halda başqalarının bizim adımızdan danışmasına icazə veririk və artıq kollektiv təhlükəsizliyimizə töhfə verə bilmərik. Ukrayna ətrafında yaranmış vəziyyəti şərh edən Fransa prezidenti vurğulayıb ki, indi silahlı münaqişədən qaçmaq üçün dialoq yolu ilə gərginliyi azaltmaq lazımdır. Qeyd edək ki, Macron fevralın 7-sində Rusiya səfər etmək niyyətindədir. Dövlət başçısı həmçinin fevralın 8 gezində Ukraynaya səfər edəcək. Azərbaycan və Ermənistan liderləri bu illər ərzində müxtəlif görüşlər keçiriblər, ancaq video format əsasında ilk dəfədir görüşürdülər. Bu sözləri politoloq İlxan Şahinoğlu ötən gün Fransa prezidenti Emmanuel Macronun təşəbbüsü ilə Azərbaycan prezidenti İlham Əliyev, Ermənistan baş naziri Nikol Paşinyan və Avropa İttifaqı Şurasının rəhbəri Şarl Mişel arasında video formatda baş tutan görüş haqqında qeyd edib. Politoloq Macronun niyə belə bir təşəbbüslə çıxış etməsi sualına cavab axtarıb. Birincisi, bu ilin başlanğıcında Avropa İttifaqına sədrlik Fransaya keçib və Paris bütün istiqamətlərdə istər-istəməz fəallıq nümayiş etdirməlidir. Avropanın əsas problemləri arasında Rusiya-Ukrayna gərginliyini və qaz tədarükü ilə bağlı yaranan sualları göstərmək olar. Bununla yanaşı Avropa İttifaqının hazırki sədri Fransa Azərbaycanla Ermənistan arasında moderatorluğa da çalışır. Azərbaycan Brüsselin moderatorluğunun əleyhinə deyil, ancaq Fransanın moderatorluğu Azərbaycanda suallar doğurur. Çünki Fransadakı siyasi dairələr Ermənistanın mövqeyini müdafiə etdiklərini gizlətmirlər. Ayrı-ayrı Fransız siyasətçilər isə Qarabağ separatçılarını dəstək ifadə edirlər. Fransa Azərbaycanla Ermənistan arasında vasitəçilərindən biri olmaq üçün xarici siyasətinin bu istiqamətini korrekt etməlidir. Olmazsa, Parisin moderatorluğu bir işə yaramayacaq. İkincisi, apreldə Fransada prezident seçkisidir və əgər Macron yenidən namizədliyini irəli sürəcəksə, xarici siyasətdə fəallığını artırmalıdır. Hazırda Macron Kiyev ilə Moskva arasında vasitəçiliyini genişləndirmək istəyir. Fevralın 4-də video format əsasında keçirilən görüşdə isə Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına dair ətraflı müzakirələr keçirilib. Bu xüsusda tədbirin əvvəlcədən müəyyən edilmiş gündəliyinə uyğun olaraq iki ölkə arasında münasibətlərin müxtəlif aspektləri, o cümlədən humanitar məsələlər, etimad quruculuğu, Azərbaycanın üzləşdiyi mina problemi, kommunikasiyaların açılması, sərhədlərin delimitasiya və demarkasiyası, sülh sazişi üzrə danışıqların başlanması kimi məsələlərə dair fikir mübadiləsi aparılıb. Politoloq vurğulayıb ki, görüşdə həmçinin UNESCO-nun Azərbaycana və Ermənistana missiyası məsələsi də müzakirə olundu və missiyanın hər iki ölkəyə göndərilməsinə dair razılıq ifadə edildi. Böyük ehtimalla bu görüşdə əldə edilən əsas nəticədir. Rəsmi İrəvan müharibədən sonra hər yerə saxta məlumatlar yayır ki, güya Qarabağdakı erməni abidələri təhlükə altındadır. UNESCO 27 illik işğal dövründə Qarabağda dağıdılan məscidlərlə, muzeylərlə və tarixi abidələrlə bağlı mövqe ortaya qoymadı. Bölgəyə nümayəndə heyəti göndərmədi. İndi isə əl ayağa düşüblər.